Rusiyanın Ukrayna ilə sərhəddə yerləşən Belqorod şəhərində gecə partlayış baş verib. Bu barədə Belqorod vilayətinin qubernatoru Vladislav Gladkov Telegram kanalında yazıb. Gecə ardıcıl partlayış səslərinin eşidildiyini deyən qubernator, şəhərdə 11 yaşayış binasında dağıntıların olduğunu, ümumilikdə 39 evin zərər çəkdiyini yazıb. Partlayış nəticəsində 5 nəfər ölüb, 4 nəfər yaralanıb. Qubernator partlayışın nədən baş verdiyini açıqlamayıb, lakin hava hücumundan müdafiə sisteminin işə düşdüyünü yazıb. Rusiya Telegram kanalları hadisə yerində Panzer Zenit raket kompleksinin qalıqlarının tapıldığını iddia edir. Lakin Ukrayna tərəfi Ukrayna ordusunun istifadəsində bu silahın olmadığını bildirir. Ух ты ж! Блять! Зай! Вставай! Не куришь, нет, выскочил детей, попрятал мне в подвал. Вот жилой дом, живут люди, спали мирно. Произошел взрыв, пострадал дом, выбило стекла. Люди остались чудом живы, не пострадали. Дом, наверное, уже... Отошла стена, наверное, будет к сносу. Не куришь, нет, выскочил детей, попрятал меня в подвал.